Keysəriyyə əməliyyatından sonra təbii doğuş mümkündürmü? Uşaqlıq polipi mütləq əməliyyat olunmalıdırmı? Qadınları ən çox maraqlandıran suallar barədə Ege Hospitalın cərrah mama ginekoloqı uzman doktor Aynurə Nəcəfəliyeva danışacaq. Qadın sağlamdır, huzurludursa xoşbəxtdir. Ona görə qadın eləməlidir. Birinci öz sağlamlığını və huzurunu qeydinə qalmalıdır. Ondan sonra ailəsinin huzuru, xoşbəxtliyini qeydinə qalmalıdır. Demək ki, nədir? Öz sağlığını, öz sağlamlığını ihmal etməməlidir. Gözəl və üzünə yaraşan buruna sahib olmaq istəyən xanımların və bəylərin nəzərinə. Ege Hospitalda Türkiyədə təhsil almış, çoxilli təcrübəyə malik baş boyun və qulaq burun boğaz cərrahiyyəsi uzmanı Əli Əliyev tərəfindən icra olunacaq rinoplastika əməliyyatlarına kampaniya elan olunur. Yalnız şəxsiyyət vəsiqəsi və bir kartınızın olması yetərlidir. Faizsiz kredit şərtləri ilə arzuladığınız buruna sahib ola bilərsiniz. Əlaqə nömrəsi 1117. Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Bugün qərarlaşdıq ki, verişimiz daha çox sual-cavab formasında olsun. Çünki bir sıra xanımlarımızın bizə ünvanladığı, qonağımıza daha çox, doğrusu ünvanladığı suallar var və bu sualları səsləndirəcəm və həkim qonağımızdan cavabları alacağıq. Ona görə də diqqətli olun, çünki çox aktual suallar səsləndiriləcək bugün. Verilişimizin qonağı isə Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman cərrah mama ginekoloq Aynurə Nəcəfəliyevadır. Salam Aynurə xanım, xoş gördük sizi. Çox sağ ol, xoş gördünüz. Aynurə xanım, bir sıra suallar var ki, bunlar xanımları çox maraqlandırır və bugün bu sualları sizə ünvanlandıracağım və inanıram ki, ən düzgün cavabları eşidəcəyik. Aynurə xanım, ilk sualım belə olacaq ki, xanımları daha çox maraqlandırır ki, əgər keysəriyyə əməliyyatı icra olunubsa əvvəlki doğuşlarda, növbəti doğuş təbii üsulla həyata keçirilə bilərmi? Bizə də çox müraciətlər olur. Keysəriyyə sonrası təbii doğum. Keysəriyyə sonrası təbii doğumun qərar vermək üçün təbii ki, bu şansı var. Mütləq pasient düzgün sorğulanmalıdır və müayinədən keçirməlidir. Birinci, keysərlə hal-hazırdakı hamiləlik arasında müddət ən azı 1 il yarım və 2 il olmalıdır. Niyə bu qədər olmalıdır? Uşaqlıqda olan çapıq normal sağalsın. İkinci, mütləq sorğulamalıdır. Qadında dar çanaqlıq varmı? Anatomik bir dar çanaqlıq varmı, yoxmu? Çapıq xəttinə baxılmalıdır və mütəmadə nəzarət altında olmalıdır. Təbii, burada dörün gəlişi normal olmalıdır, baş gəlişi olmalıdır. Çəki, dörün çəkisi 4 kilodan fazla həddən artıq olmamalıdır. Hamiləlik müddəti keçdiksə, 37-38 həftələrdə çapığın millimi qalınlığı normal olmalıdır ki, hansı ki təbii doğuşa imkan versin. Və bu pasientlərdə doğuş qərarlaşdırırkən mütləq ola biləcək risklər anlatılmalıdır. Ola biləcək risklər uşaqlığın yırtılmasıdır. Yəni, həkimlər tərəfindən və pasientlər tərəfindən çox qorxulur. Uşaqlığım yırtılar. Yox, istatistikaya görə 100 keysəriyyə sonrası təbii doğum edən qadınlarda yırtılma 3%-dir. 3 maksimum 4%-dir. Yəni, bundan çox deyil. Bunu da necə bilə bilərik? Pasientin doğuşu başladığı zaman intensiv nəzarət altında olmalıdır. Pasientdə ağrılar nəzarət altında alınmalıdır, uşağın dölün ürək döntüləri nəzarət altında alınmalıdır, çapı xətti ultrasəs müayinəsindən sürəkli incələməlidir və hər hansı bir problem, hər hansı bir təcrüha olursa pasient həmən təcrüli keysəriyyə alına bilər yəni bu durumda. Bu müddət ərzində bəbəyə əlbəttə ki, döləyə ya da anaya böyük bir fəsad olmur. Çünki niyə? Biz nəzarət altında edirik. Pasient öz başına evdə ya da başqa bir yerdə ağrı çəkmir. Həkimin nəzarəti altında ağrısını çəkir və hər hansı olası bir durumda da keysəriyyəyə götürülür. Bu cür pasient, dediyim kimi, qərar verilmiş, yəni artıq təbii doğuşa izin alınmış pasientlərin çoxu da Azərbaycanda təəssüf ki, az icra edilir. Xarici ölkələrdə, özellikle Amerika Birləşmiş Ştatlarında bu keysəriyyə sonrası təbii doğum çox icra edilir və çox başarı var. Başarı nə qədərdir? Dediyim kimi, 100 xəstənin 97-si başarı ilə doğumu sonuçlandırır. Sadəcə 3 hamilədə yırtılma riski nədəniyle, problem nədəniyle keysəriyyə alınır. Yəni bu istatistikadır. İnşallah, ümid edirəm ki, Azərbaycanda da keysəriyyə sonrası təbii doğum artar və keysəriyyədən pasientlər daha çox uzaqlaşar. Hətta statistik rəqəmlər inşallah ki 3%-dən də aşağı düşər, doktor. İnşallah. Praktikada belə olar. Doktor, növbəti sualım belə olacaq. Xanımları maraqlandırır ki, əgər mən təzyiq xəstəsiyəmsə, təzyiqim varsa,
Bu zaman mən təbii doğuşla övladımı dünyaya gətirə bilərəm mi? Hamilələrdə təzyiq bizim üçün önəmli haldır, təcili haldır. Bu hansı təzyiq? 20 həftədən sonra yaranan təzyiq, hansı ki yanında çox vaxt asidi təzyiqal artışı olur, biz preeklampsiya deyirik. Bu durumlarda patient təzyiqim var, sidində zonal var, kesiri olmalıyam fikrinə yanaşır, amma bu düzgün bir fikir deyil. Patient nəzarət altından götürülməlidir. Həm ultrasəs müayənəsi altında dölün ümumi çəkisi, işte, dölü amniyon suyu, damarlarda axın nəzarət altına alınmalıdır, inkişaf nəzarət altına alınmalıdır, ana nəzarət altına alınmalıdır, əgər dərmanla təzyiq nizamlanırsa. Sitrezol artışı var, amma həndən artıq çox deyil. Anada ödem həndən artıq çox deyil. Qaraciyər dəyərləri, böyrək dəyərlərində problem yoxdursa və təzyiq nizamlanıbsa, bəli, pasiyent təbii doğuşla bəbəyinin qucağına ala bilər. Əgər ağırlaşma olarsa, hər hansı bir ciddi problem olarsa, o zaman kesirə qərar verilir bəli. Amma həmin anında qərar verilir də yəni, doktor. Xəstənin laborator analizlərində bir problem var. Məsələn, qaraciyər dəyərləri yüksəlib, böyrəkdə kreatin yüksəlibdir. Silikdə zülal həddən artıq çoxdur. Dövdə ya da problem var, heç risk atmadan bəli kesirə qərarı verilir. Amma bunlar çox da həddən artıq problemli deyil. Silikdə zülal həddən artıq çox deyil. Doğuşa əngəl yoxdur. Təzyiq də dərmanlarla normal normada saxlanırsa, bəli, həkim nəzarəti altında, yenə də burada akşorkalar, ebələrə, mamacalar buraxılmamalıdır. Həkim nəzarəti altında doğuş aparıla bilər. Bəli, biz bunu ecaz hospitalda edirik. Təzyiqi yüksək olan pasientlər təbii doğuşla, həkim nəzarəti altında təzyiq yüksəlmədən uşaqlarını, qucaqlarını ala bilir bəli. Anur xanım, növbəti sualım belə olacaq. Pasient soruşur ki, görmə zəifliyim var. Mütləq kesər əməliyyatına mı getməliyəm? Bəli, Azərbaycanda belə bir kavram da var ki, pasientdə görmə zəifliyi varsa mütləq kesər olmalıdır. Elə bir kavram yoxdur. Mütləq burada göz həkimindən irtibatda oluruq. Göz həkimində nəzarətin altında olmalıdır və göz həkim oftalmoloq baxır. Göz dibində hər hansı bir qopma yoxdur. Pasientin gücənməsində, yəni qopma riski azdır. Ya da ki, ilərləyən zamanlarda miyopdur, astigmatdır, artmaya bilər gücənmə ilə. Artmayan bir miyopdur, artmayan bir astigmatizm var ya da hipermetropiyası varsa və göz həkimi izin verirsə, bəli biz təbii doğuşu ala bilərik. Yenə də ECO hospitalında bu cür pasientlərimiz çox olur, təbii doğuşu bəbəklərinin qucaqlarını veririk. Anur xanım, sonsuzluq varsa, biz sonsuzluq mövzusunda əslində çox danışmışıq və doğrudan da baxmayaraq ki, tibb inkişaf edir, amma yəni bu problem müasir üsullarla çözülür. Amma yəni belə deyə də sıfıra endirilə bilmir də sonsuzluq. Əgər sonsuzluq problemi varsa, burada qadın və kişi rolu nə qədərdir? Yəni daim bilirik ki, biz qadınlar günahlandırılır ki, yəni qadına görə yəni uşağımız olmur. İstərdim həm kişi payından danışasın, həm qadınlara düşən paydan. Şimdi əvvəllər bəli, evlənir-evlənməz, əgər uşaq olmursa qadın üzərinə düşülürdü. Amma son, mən Azərbaycanda təxminən 5 il buradayam və 5 ildə bu fikir elə olmadığını gördüm. Yəni, gələndə qadın və kişi bizə bərabər gəlir. Həkim, mən sizə maniyə gəlmək istəyirəm, yoldaşım, mən bərabərim gəlir. Hətta bu sual verilir, bəli, biz bərabər çağırırıq. Mütləq kişi də maniyə olunur. Ümumiyyətlə, sonsuzluqda bu düşünəndə qadındır mı, kişi mi? Statistikaya görə bəli, 45% sonsuzluğun səbəbi qadındır. Yerdə qalan 35% kişi faktorudur. 20% isə həm qadın, həm kişi faktoru və səbəbi bilinməyən sonsuzluqdur. Yəni, səbəbi bilinməyən nə deməkdir? Müasir tip səbəbini bilmir. Burada mütləmin hüceyrə səviyyəsində, immunoloji səviyyədə bir problem var. İləri, bəlkə 10 il sonra, 20 il sonra bu səbəb də bulunacaq, amma hal-hazırda səbəbi bilinməyən sonsuzluqdur. Həkim folikulumda yetişir, burumda açıqdır, yoldaşım da normaldır, partladı folikulum, sarı cisim də var. Niyə bizim uşağımız olmur? Bax, bu qrup səbəbi bilinməyən sonsuzluqdur. Bir səbəb var muhtəmələn, amma biz hal-hazırda müasir tip bunu bilmir. Bəli, dedim ki, 35% kişilərin də üstə düşür, 45% qadınların üzərinə düşür. Demək ki, kişi rolu çoxdur. Digər tərəfdən, biz bir kişi, hansı sonsuzluqda arayırıq, kişidə də mi problem, qadında da mı problem, minimal nə? Baxırıq qadında, baxdıq, hormonun analizlərinə baxıldıq, təbii anamnez toplayandan sonra borular açıqdır, folikul yetişir, partlayır, uşaqlığı, yumurtaqları normaldır. Kişidə nə istəyirik? Sadəcə kişiyə bir cinsi aktivliyi normal olsun və spermi normal olsun. Təbii genetik normal olmalıdır. Spermin hərəkəti normaldır, morfologiyası normaldır. Belə, yəni kişi müayinəsi zaten böyük bir müayinə deyil. Bir tək sperm anamnez və sperm müayinəsidir. Əgər biz spermdə böyük bir problem görərsək, o zaman androloqa yönləndiririk. Bəli, sonsuzda dediyimiz kimi həm qadın faktoru var, həm kişi faktoru var. Ona görə nə etməlidir? Qadın və kişi bircə müayinə olmalıdır, bəli. Anur xanım, bəzən də görürük ki, hamiləlik baş verdi, amma döl inkişafdan qalır. Yəni, hətta bir neçə hamiləlik bu formada, yəni inkişafdan qala bilir döl. Bəs burada yalnız qadın orqanizminin üzərinə düşür yenə günah, yoxsa burada kişi faktoru da var? Hə,
Hələ ki, yine Azərbaycanda kadın üzerine düşünür, bütün dünyada kadın üzerine düşünür. Ama onu qeyd edim ki, bir uşaq həm ananın, həm atanın məhsuludur. Burada 23 xromosomu ata verir, 23-ü ana verir. İkisi sağlam olmalıdır, ikisində de problem olmamalıdır. Sağlam hüceyrədən sağlam bəbək olmalıdır. İnkişafdan qalma çox vaxt. Eğer erkən vaxtlarda inkişafdan qalır, özellikle 8 həftəyə qədər bəbəyin ürək döyüncüsü yaranmadan, görün ürək döyüncüsü yaranmayana qədər inkişafdan qalırsa, çox vaxt genetik faktor olur və çox vaxt burada həm qadın, həm kişi faktoru rol oynaya bilər, genetika rol oynaya bilər. 8-10 həftədən sonra əgər ultrasonos müayinəsinə baxıldı, deyelim doktorun normal, heç bir problemi yox, ultrasonos müayinəsi normal, genetik analizler normal və bəbəkdə ürək döyüncüsü dayanırsa birdən bir. Burada o zaman qadın üzərindən düşünür ki, laxtalanmadan problem var, infeksiyada da problem var, düşünməlidir. Erkən həftələrdə, özellikle 7 həftəyə qədər olan inkişafdan qalmalarda, müşeyimin ürək döyüncüsü olmadan olan inkişafdan qalmalarda kişinin rolu bəli böyükdür, ola bilər. Nə ola bilər? Sperm sayı az olan kişilərdə, morfolojisi bozuq olan, problemli olan kişilərdə bəli, kişi səbəbdə inkişafdan qalma ola bilər. Ona görə bir xanımda əgər təkrarlayan inkişafdan qalma varsa, qadını müayinədən keçiririk, işte, analizlər mikroblardan, laxtalamadan, genetikadan, ondan sonra qazanılmış və genetik laxtalama problemlərinə bəxt edilmiş kimi baxılır, uşaqlıqda bir qüsur, anomaliya var mı, yox mu baxılır, mütləq yanında kişinin spermoqraması istənilir. Soruçular üçün kişinin nə əlaqəsi deyirik, bəli, ola bilər. Kişinin spermoqramasında problem varsa, inkişafdan qalma ola bilər, bəli. Demək ki, neymiş, kişi faktoru da inkişafdan qalma səbəb olurmuş. Ayrıqam, aşılama üsulu var və əvvəllər ginekologlar bu üsulu daha çox istifadə edirdilər. İndi son vaxtlar bilmirəm, tendensiya hansı istiqamətə dəyişib. Aşılamanın effektivliyini bilmək istəyərdim ki, nə qədər effektivdir, neçə dəfə icra oluna bilər? Aşılamada da onu qeyd edib, maliyyat o qədər aşağı deyil. Orada əsas kimlər ediriz? Həyat yoldaşının sperması zəif olanlara. Nəyindir? Sperm özəl aparatdan keçirilir. Özəl dərmanlar əlavə edilir. Bu hər mən onu qeyd edib ki, bu işləm bütün klinikalarda olmur. Aşılamanı hər klinika necə edir? Mən aşılama edirəm, yoldaşın sperməsini alır, biraz sentrifuqadan keçirir. Qadının daxil uşaqlığına yerilir. Bu düzgün bir yol deyil. Burada sperm gözəl yuyulmalıdır. Bunu embriyolog etməlidir. Üzərinə özəl dərmanlar var, onlar istifadə edilməlidir və sperm aktivliyi artmalıdır. Aşılama özəl kiçik tibb mərkəzlərində icra edəcək bir prosedur deyil. Ona görə də maliyyətlər aşağı olur da. Bəli, o bəli. Ona görə orada maliyyətlər. Çünki maliyyətini aşağı bilirdim. Yox, maliyyət yəni o sperm yuyulması, o dərmanlar o qədər də bəli, ucuz deyil. Normal bir məsələ sentrifuqa nədir ki, adi bir mexaniki bir işləmdir. Onu keçirir və ucuz qiymət edilir. Aşılama yəni effekti o qədər də yüksək deyil. Dərmanla bu yuyulmada effekt daha yüksək olur, amma bu da çox yüksək deyil. Niyə yüksək deyil? Onu deyim. Spermi aktivləşdirdik. İkinci nə edirik? Qadının hər zamankı kimi folikulunu yetişdiririk, normal dərmanla stimulyasiya edirik, xanımlar bilir. Normal iynə ilə deyirlər, ovulyasiya edir, partlatma iynəsi verilir, aynı müalicə kimi. Burada iki şey, normal stimulyasiyanın fərqi nədir? Birinci, spermi dışarıda, xaricdə yuduq, təmizlədik, daha effektiv etdik və yolu qısaldırıq. Spermi vaginaya dökülmədən uşaqlığın daxilinə yerdilir. Yəni, spermi yolu qısalır və aktivləşdirilir. Burada iki şeydən qaçma olur. Düşünürlər ki, əvvəllər var, indi bu çox üzərinə dayanılır. Qadının vaginasına tökülən spermi vaginanın mayesi inaktivləşdirir. Hətta bəzi testlər var, bu testlər edir. Yəni dünyada bu hələ qəbul edilmir. Düzgün sovet sistemində, tibbində, səhiyyəsində var, amma dünyada ki, dünyada çox istifadə olunmur bu. Dünyada ki, vaginaya tökülmədi, birbaşa uşaqlığa töküldü, hamilə qalma şansı yüksəkdir. Ya da ki, spermi yudu, hamilə qalma şansı yüksəkdir. Hamilə qalmağı sadəcə 15-20% artırır. Anarokam, onda mən bir daha istəyərdim ki, bu fikri yekunlaşdıraraq tövsiyə eləyəsiniz ki, aşılama kimlərə icra oluna bilər? Aşılama iki qrup xəstəyə, spermi minimal, çox həddən artıq, minimal zəif olan xəstələrə, sperm aktivini artırmaq üçün və səbəbi bilinməyən sonsuzluq xəstələrinə, hansı ki, o dedik bəyək vaginada tökülür, bəlkə inaktiva olunur və səbəbi bilinməyən sonsuzluq olan xəstələrə iki qrup xəstəyə mən icra edirəm öz praktikamda. Ayrıqam, hamiləlikdən qorunma üsulları, hal-hazırda müasir üsullar var, bir çox üsullar var, amma yenə də spiralların taxılması öz aktuallığını itirməyib. Çünki həm icra olması daha rahatdır, həm yenə də maliyyə baxımından daha, belə deyək də, indi dərman ifraz edən spiralları nəzərdə tutmuram, mexaniki spiralları nəzərdə tuturam, maliyyə baxımından da daha əl çatandır. Bəs mexaniki spiral qoyularsa pasientə, bəzən pasientlər qoyub durmadan nədən qorxurlar ki, mən kökələcəm, başqa problemlərim çıxacaq, bax, bu haqda istəyərdim sizə məlumat verəsiniz. Mexaniki spirallarda qeyd edim ki, heç bir kökəlmə olmur. Bu bir bəhanədir, kökəlmə olmur. Sadəcə hormon ifraz edən, müalicə məqsədi ilə taxılan spirallarda bədəndə su tutulma olur. Müəyyən qədər su tutum, az ödəmə ola bilər və pasient bunu özündə kökəlmə kimi hiss edə bilər. Bu ola bilər, yoxsa mexaniki spirallarda heç bir kökəlmə yoxdur.
Mexaniki istibrallarda 20 pasiyentin 19-unda heç bir problem yaşamır. Sadəcə birində, hansı ki bu heç 1% etmir, 0,5% xəstədə qanama ola bilər, aybaşı qanaxması uzana bilər, pasiyentdə sürekli axıntı ola bilər və bədəndə döküntü, səpçi, allergi ola bilər. Yəni 1% qadının bədəni ola bilsin, bu spiralı götürməyə bilər. Mexaniki spirallarımız mis, gümüş və qızıldan ola bilər, hansı ki biz ən çox mis və gümüşdən istifadə edirik. Yəni böyük bir zərər yoxdur. Mən özüm bədənə daxil edən hormon ya da ki dəraltı implant qoyub hormon salgılayan, ifraz edən, yəni gərəkmədici ifraz edən bu dərmanlardan, bu kontrasepsiyadan qaçdığım üçün mexaniki spiralı daha uyğun, daha məqsəd uyğun görürüm. Doktor, qeyd elədiniz ki, qızıl tərkibli spirallar. Bəzən xanımlar adı qızıl olduğu üçün meyillənirlər ki, bunlar daha yaxşı spirallar sayılır. Doğrudan da mı mislə müqayisə daha yaxşı sayılır? Heç bir fərqi yoxdur. Nə mislin, nə gümüşün, nə qızılın. Keyfiyyətli spiral üçün də qoruculuğu eynidir. Bu zaten bir göstərişim düşünür. Heç bir fərqi yoxdur. Doktor, bəs spiral qoyulandan sonra bəzən pasiyentlər deyirlər ki, məsələn, qan axmam artdı və yaxud da ki, məsələn, o günlərin sayında bir balaca fərq oldu. Bu normal haldır mı, yoxsa belə olarsa artıq spiral çıxarılmalıdır? Qan axmanın müddətinə baxılır, sürəsinə baxılır, xəstə qan itirirmi, bütün ay boyu mu qanı yer. Yeni taxanda ola bilər, artıq 2 aydan sonra toparlanmalıdır. Əgər xəstənin rahatsız edici bir qanama var ya da xəstəni anemiya soxacaq bir qanama varsa, biz də müalicəmizi verdik, heç bir səbəb tapılmadısa, bəli spiral çıxardılmalıdır. Bu da çox az xəstədir. Bayaq dediyim kimi, 20 xəstənin birində olur. Anurə xanım, polip. Bəzən xanımlara polip diaqnozu qoyulur, hətta düzdür, sonsuzluğun da səbəbi ola bilər və s. Amma bəzən də deyilir ki, mütləq şəkildə bu polip əməliyyat olmalıdır. Hər polipi olan qadın əməliyyat masasına uzanmalıdır mı? İndi uşaqlıq daxilində olan polip nə zaman sonsuzluğa səbəb olur? Həddən artıq ölçüsü böyük olarsa, uşağın implantı olduğu divar, arxa divarda daha çox olanda ola bilər. Yəni burada implant, döl gedib polipə yaxın bir yerdə implantı ola bilərsə, inkişafdan qalma verə bilər, ölçüsü böyükdürsə. Bu bir. Yəni, inkişafdan qalma səbəb ya da erkən doğma səbəb, hər hansı bir problemi, hamiliyyətə problem yaradacaq bir polip isə götürürsə məsləhətdir bu iki. Digər tərəfdən, bəzən poliplərdə, adenomiotik vəzli poliplərdə dediyimiz, kanserogen dönüşümlər ola bilər. Yəni, polipdə kanserogen bir dönüşüm ola bilər. Bunu da nəzərə alaraq, pasiyentin yaşı da nəzərə alınaraq, ailəsindən anamnez toplayaraq mən polipin götürmə tərəfdarıyam. Niyə? Bu, böyük bir əməliyyat deyil. Yəni, qarın kəsilsin, qarın açılsın, böyük bir əməliyyat olsun. Deyəlim, öz kisəsini polip edilsə, öz kisəsi götürülməlidir. Bu, onun kimi deyil. Uşaqlığın daxilinə incə bir kamera ilə girilir. Çox zəif sedasiya altında. Transvaginal. Transvaginal, bəli. Sedasiya altında o polip götürülür. Patolojik əkilməyə, incələməyə göndərilir. Və rahatlıqla deyir ki, bu polip məsələn heç bir zərəri yoxdur. Ya da ki, bir zərəri var, erkən mərhələdə aşkarlanır. Yəni, mən polipin götürmə tərəfdarıyam. Çünki niyə? Əməliyyat çox qısa sürür. Xəstə heç bir pasiyentə zərər yoxdur. Əməliyyatın maliyyəti çox qısadır. Əməliyyatdan sonra pasiyent 2 saat sonra evinə gedir. Yoxsa biz bu polipi saxlayaq uşaqlığın daxilində 2 ayda bir kontrol, 3 ayda bir kontrol. Getsən hələ hamilə qal, gör bu düşüyə səbəb olurmu, olmurmu. Ondan sonra yəni dolayı yolla gedilməsinin tərəfdarı deyirəm. Çünki böyük bir əməliyyat deyil. Maliyyəti də böyük deyil. Pasiyent xəstəxanada da çox qalmır. Burada həm pasiyent polipindən qurtulmuş olur, həm əkilmənin cavabı bizə gəlir ki, yaxşıdır, problemimiz yoxdur. Həm hamilə qalmada bilir ki, bu polip yoxdur, artıq ona engel olmayacaq. Həm də pasiyentin beyni rahatdır. Yəni əsəbi rahatdır. Yəni mən polipin götürmə tərəfdarıyam bəli. Anurə xanım, bir çox suallarım var idi. Əslində bəzi suallar da var idi. Onları bu gün ünvanlandıra bilmədim. İnşallah növbəti verilişimizdə mütləq şəkildə bunları sizdən soruşacağam. Verilişimizin sonunda Anurə xanım istəyərdim xanımlarımıza bir mama ginekoloq olaraq tövsiyələrimizi verəsiniz. Bu danışdığımız mövzuları yəni yekunlaşdıraraqsa nə deyərsiniz? Şimdi, həmişə belə bir müdriklərin belə bir sualı var ki, qadın xoşbəxt isə evdə ailə hamı xoşbəxtdir. Mən də bir əlavə edirəmsə, qadın sağlamdır, huzurludursa xoşbəxtdir. Ona görə qadın nə etməlidir? Birinci öz sağlamlığını və huzurunu qeydinə qalmalıdır. Ondan sonra ailəsinin huzuru, xoşbəxtliyini qeydinə qalmalıdır. Demək ki, nədir? Öz sağlığını, öz sağlamlığını ihmal etməməlidir. Bundan çox həmçün ginekoloji müayinəni ihmal etməməlidir. Etməməlidir və ən önəmlisi doktor özünü sevməlidir. Bəli. Ya bizim Azərbaycan xanımlarının ən böyük çatmayan cəhəti özünü sevməməkdir. Çünki fədakar insanlardılar, fədakar xanımlardır. Yəni bunu mən özüm də Azərbaycan xanım olduğu üçün demirəm, bu həqiqətən də belədir. Daim özünü ailəyə, uşağa, yoldaşına, evdəki qayğılara həsr edirlər, özü yaddan çıxır. Bir də o vaxt ayılır ki, artıq yeriyə bilmir, çəki əldən artıq çoxdur. Əldən artıq çoxdur və çox yaxşı vurguladınız ki, xanımlar doğrudan da öz sağlamlıqlarını qayğısına birinci növbədə qalmalıdırlar. Minnətdaram Anurə xanım, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz
Xanımların bizə ünvanlandırdığı ginekoloji sualları doktorumuza ünvanlandırdım və verişimizin qonağı Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman cərrah mama ginekoloq Aynürə Nəcəfəliyevə idi. Bir daha vurulayım ki, verişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 9-da yayımlanır. Öncə səhətiniz. Ən çətin əməliyyatları belə uğurla həyata keçirən Türkiyənin Ege Universitetinin Qadın Xəstəlikləri və Doğum Ginekoloji Onkologiya Cərrahiyyəsi Kafedrasının dosenti Dr. Nuri Yıldırım 27-29 aprel tarixlərində Ege Hospitalda pasiyent qəbul edəcək. Ginekoloji bədxəstəlikli törəmələrin diaqnozu, profilaktikası və cərrahi müalicəsi, bununla yanaşı miomalar, yumurtalı kistaları, smir problemləri üzrə müayinədən keçmək istəyənlər klinikaya müraciət edə bilərlər. Əlaqə nömrəsi 11-17.